Bu dəfə adı Forbesun milyarderlər siyahısında adı keçən Azərbaycanlı biznesmen Fərhad Əhmədovdan və onun keçdiyi həyat yolundan bəhs edəcəyik. O Fərhad Əhmədovdan ki, Bakını tərk edib Rusiyaya gedəndə cibində cəmi 48 rubl pul var idi. Hazırda isə Rusiyanın ən zəngin adamlarından biridir. Fərhad Teymuroğlu Əhmədov 15 sentyabr 1955-ci ildə Göyçay rayonunda anadan olub. Fərhad Əhmədovun atası Teymur Əhmədov uzun müddət yüksək dövlət vəzifələrində çalışıb. Müəyyən səbəblərə görə atası qüllələnməyə məhkum olunur və hökm icra olunur. Fərhad Əhmədovun böyük qardaşlarından biri partiyadan, digər isə institutdan qovulur. Fərhad Əhmədov Məktəbə ataraq Moskvaya yola düşür. Quş kimi yenə bilər ki, qəfəsdə qala bilməzdi. Mən uşaqlıqdan da azadlığı sevirəm. Burada 85 nömrəli texnikumda qaynaqçı-montajçı ixtisasını yiyənlər. Texnikumu bitirdiyi dən sonra Fərhad Əhmədov 1975-ci ildən 77-ci ilə qədər Sovet ordusunun sıralarında hərbi xidmət keçirir. Mülki həyata döndüyündən sonra 1977-ci ildə o Skryabin adına Paytaqlıq Akademiyasına daxil olur. Burada MT və MT şunastlıq ixtisası üzrə təhsil alır. Fərhad Əhmədov akademiyada oxuduğu dövrlərdə dəri biznesinin bütün sirlərini yiyələnir və Moskvadakı Xarici Ticarət Nazirliyindən aslı olan şirkətlərlə əlaqəyə girir. Moskvadan Avropa ölkələrinə Tarix rəsilə məşğul olmağa başlayır. 1986-cı ildə bu sahədəki təcrübəsini artırmaq üçün Fərhad Əhmədov Londona gedir. İngiltərədə yaşadığı 2 il müddətində aktiv şəkildə xəz alveri ilə məşğul olub. Lakin çox keçmədən ağ qızıldan qara qızılə keçid edir. Translay Trading Limited adlı şirkətdə işə düşələr. Fərhad Əhmədov 1989-cu ildə həm də Azərbaycan beynəlxalq neft konsorsiyumunun yaradıcılarından biri olur. Bula EO Amoco Eurasia və Mordmod şirkətlərini cəlb eləyir. Mordkasın sahələrlənə sahib olması ideyası Fərhad Əhmədovun ən uğurlu biznes öhdələşməsi kimi tarixə düşür. Məs Mordkas kifayət qədər zəngin olan Azərbaycanlını milyardərə çevirir və uzun müddət Rusiya neft bazarında Gazpromun monopoliyasına qarşı dayanır. O ilk dəfə 2004-cü ildə Forbes jurnalının zənginlər siyasətinə düşüb. O zamanlar Əhmədovun sərvəti 330 milyon dollar dəyərində qiymətləndirirdi. Bu jurnalın 2013-cü ildə son reytin cədvəlində isə Azərbaycanlı biznesmen 1,3 milyard dollar vəsaitlə Rusiyanın ən varlı adamlarından hesab olunur. Biznesmen Fərad Əhmədov iş həyatı ilə yanaşı həm də ölkəmizdə bir çox xeyriyyə işləri ilə də daima məşğul olur. Manatın ilk dəfə devalvasiyaya məruz qalması ilə bağlı yaranan iqtisadi böhran zamanı Aznar Qapalı Səhmdar Cəmiyyətinin işçilərin bütün kredit borclarını ödəmişdi. Bu üçə görə Azərbaycan mədəniyyətində üçüncüdə həmın göz qabağındadır həm göz şəhər üçün həm də Azərbaycan. Azərbaycan prezidenti İlham Əliyevin çağırışını dəstəkləyərək Aznar Qapalı Səhmdar Cəmiyyətinin direktorlar şurası koronavirusla mübarizəyə dəstək fonduna 1 milyon manat vəsaitin köçürülməsini qərar alır. Daha sonra özünü mətbuata müsahibələrində tənha canavar adlandıran qəhrəmanımız bir zamanlar atasının rəhbərliyi etdiyi Naşirəsi istehsalı ilə məşğul olan Aznar adlı zavodu satın alır. Ailəlidir üç şan var.